Azərbaycanda koronavirusa yoluxma statistikası 3 rəqəmli olsa da, karantin rejimi sərtləşdirilməyəcək. Milli Az xəbər verir ki, bunu Nazirlər Kabineti yanında operativ qərargahın hazırda keçirilən mətbuat konferansında Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov deyib. Sözcü çıxışında doğrudur. Bəzi başqa ölkələrdə hətta yumuşalmalardan sonra sərtləşməyə dönüşlər var. Amma Nazirlər Kabineti yanında operativ qərargah sərtləşməyə qayıtmağa zəruri saymır, deyə bildirib. İbrahim Məmmədov deyib ki, karantin rejiminin daha da yumuşaldılması və ləğv edilməsi də hələlik mümkün hesab edilmir. Yəni, nə sərtləşdirilməyə getmək məqbul hesab olundu, nə də karantin rejiminin indiki olduğundan da yumuşaldılması mümkün hesab olunmur. Ona görə vəziyyət olduğu kimi qalır. Bu barədə qərar qəbul olunub. Yaxın günlərdə isə bu barədə yekun qərar elan olunacaq.